halı necə olmalıdır? Müstəkinən lək, ehtiyac halında, mütəzarriən iləyk, yalvarış halında. Bu mənim qəlbimin naləsidir, qəlbimin fəryadıdır. Heç nəyi olmayan insanın duasıdır. Bu, Allah dərgahına əliboş gələn insanın duasıdır. Bu, aşiq olan qəlbin fəryadıdır. Bu insan hər şeydən, hətta özündən belə Allaha pənah aparıb, Allaha sığınır və Allahı çağırır. Söykənəcəyi olmayan, pənahı olmayan, arxası olmayan insanın Allaha arxalanmasının şahidi oluruq. Sadəcə Allahın dərgahına yönəlmək istəyir. Artıq hövsələsiz, taqətsiz halda ilk fürsətdə Allaha tərəf qaçan və fəryad edən insanın duasıdır. Özü də Allahın hər şeyə şahid olduğunu, hər şeydən xəbərdar olduğunu bilən insanın duasıdır. O anlayır ki, Allah onun qəlbində olanları bilir. Çoxları Allahın dərgahına bu səbəbdən getmir ki, mən dua etməyimə nə ehtiyac var? Allah onsuz da hər şeyi bilir. Həzrət Əli əleyhissalam bu nöqtəyə işarə edir. Raciyən limə lədəyk, səvabi, tə'ləmu ma fi nəfsi, təxburu hacəti, tə'rifu zəmiri. Deyir, ilahi, mən bilirəm ki, sən keçmişdən, gələcəkdən xəbərdarsan. Sən mənim qəlbimdə olan hər şeydən xəbərdarsan. Sən mənim istəklərimi bilirsən və sən ruhumun dərinində gizlətdiklərimdən də xəbərdarsan. Bilirəm ki, sən hər şeyi bilirsən, hər şeydən xəbərdarsan. Amma yenə deyirəm, ismə duai, ismə nidai. Yenə də deyirəm ki, duamı eşit, səsimi eşit, nidama cavab ver. Sən bütün hallarımdan xəbərdarsan. Heç kəs Həzrət Əli əleyhissalam qədər bunu dərindən anlaya bilməz. Huvə mə'akum, Allah sizinlədir. Allah hər şeydən xəbərdardır. Qəlbinizdə olanlardan, davranışınızdan, hər şeydən xəbərdardır. Amma yenə dilimdən eşit. İstəyirəm öz dilimlə səni çağırım, sənə yönəlim. Bu, ehtiyacın şiddətidir. Bir insanın öz Rəbbinə olan ehtiyacının şiddətli hal almasıdır. Allahın xoşu gəlir. Allah sevir insanın münacat halını, dua halını. İnsan dözə bilmir, artıq sükut edə bilmir, sakit dayana bilmir. Sahabələrdən biri deyir, gördüm Həzrət Əli əleyhissalam səhərə yaxın idi, azandan əvvəl harasa qaça-qaça gedir. Qəribə bir haldaydı, taqətsiz bir haldaydı. Soruşdum ki, ey möminlərin əmiri, bu vaxtı hara gedirsiniz? Deyir, mənə cavab verdi ki, arzularımın dalınca, arzularıma tərəf gedirəm. Soruşdum ki, arzularınız nədir ki, yuxunuzu əlinizdən alıb? Cavab verdi ki, bilən bilir, ehtiyacımdan xəbərdardır, sənə deməyə ehtiyac yoxdur. Elə bir şəxsin huzuruna gedirəm ki, ehtiyaclarımdan xəbərdardır və ehtiyacımı ona deməyə gedirəm. Deyir, getdim, arxasıca şahid oldum ki, hansı qəribə bir halla Allahın dərgahına yönəlib. Allahla bəndə arasında münasibət hansı şəkildə olar? Bu münacat, bu dua insana bunu anladır. Bu, Əlinin münacatıdır. Bu, Allahdan ayrılığa dözməyən bir insanın, Allahdan ayrı qalmağa səbri çatmayan bir insanın Allaha yalvarışıdır. Bu, elə bir insanın yalvarışıdır ki, başına qılınc dəyən zaman Fustu və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə nicət tapdım deyə fəryad elədi. Bu, insanın fəryadıdır ki, ömrünün son anı, ömrünün ən mübarək, ən sevincli anıydı. Ömrünü məhz o an üçün yaşayırdı və bu ayrılıq fəryadının nəticəsi əlbəttə ki, o şəkildə olan ölüm olmalıydı. Ona görə də artıq taqətsiz olan, Allaha qovuşma həsrəti ilə alışıb yanan bir qəlbdən ömrünün sonunda qılınc başına enən zaman Fustu və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə qurtuldum fəryadı ucalır.
İndi isə Allahdan ayrılığına dözə bilmir. Əlini Allahın dərgahına acizanə yönəldib, deyir, İsmə' duai, ilahi duamı eşit. Bilir, eşidir, Allahın eşitdiyini bilir, amma yenə də, bilirəm ki, eşidirsən, amma yenə eşit duamı. Biyədikə, la biyədi qeyrik, ziyadəti və nəqsi və nəf'i və zərri. Deyir, bilirəm ki, mənim xeyrim sənin əlindədir, digərlərinin yox. Mənim nöqsanım, mənim artımım, azalmağım, inkişafım, tənəzzülüm, hər şey sənin əlindədir. Sən mənim axırımı bilirsən, sonumu bilirsən, həyatımın necə bitəcəyini bilirsən, hər şeydən xəbərdarsan. Amma mən yenə də sən xəbərdar ola-ola dilim sənə bunları etiraf etmək istəyir. Bu Həzrət Əlinin hər gecə düşdüyü bir haldır. Bu aşiqlərin gündəlik halıdır və bu münacatla tanış olduqda duanı oxumamışdan əvvəl sadəcə o mənzərəni seyr etməyimiz lazımdır. İnsanın ömrü artdıqca yanğısı da artır və Allahın dərgahına acizanə şəkildə yönəlir. Ərz eləyir və qəftu beynə yədək, müstəkinən lək, mütəzərriən iləyk. Dayanmışam qarşında, boynumu bükmüşəm, sənə ehtiyaclı halda, sənə ehtiyacımı etiraf etdiyim halda, mütəzərriən, təzərruh halında. Təzərruh bizim dilimizə tərcümədə təxminən yalvarış mənasını ifadə edir. Quran-ı Kərimdə 7 dəfə Allah təzərruh kəlməsini işlədib, yalvarış kəlməsini işlədib. Təzərruh ehtiyac içində üst tutmaq, ehtiyac halında Allaha yönəlməkdir və bu hal çox mühüm bir haldır. Bu hal o qədər mühümdür ki, bu halı insanda yaratmaq üçün Allah bəlalar göndərir. İnsan özü təbii halda bu ehtiyacı hiss etməyəndə Allah bəlalarla ona ehtiyaclı olduğunu anladır. Amma Quranda Allah gileylənir. Buyurur ki, وَمَا يَتَزَرَّعُونَ Biz bəzilərinə bəla da göndərdik, yenə də Allaha üst tutmadılar. Yenə də ehtiyaclarını anlamadılar. Biz bəlanı məhz bu səbəbdən göndəririk. فَأَخَزْنَاهُمْ بِالسَّرَّاءِ وَالزَّرَّاءِ لَعَلَّهُمْ يَتَزَرَّعُونَ Biz onlara çətinlik və sıxıntı göndəririk ki, bəlkə təzərrüh halına düşsünlər. Yəni, bəlkə Allahın dərgahına yönəlib, yalvarış halında ondan istəsinlər. Allah Quranda gileylənir ki, biz bəzi günahkarlara, günahkar qövmlərə, insanlığa, bəşəriyyətə bəla da göndəririk, yenə də bizim dərgahımıza yönəlmirlər. Allah bəndəsindən bu halı gözləyir. Hətta bəla ilə də olsa bu halın yaranmasını gözləyir. Amma əsl hünər sıxıntı zamanı yox, asayiş vaxtı, rahat vaxtda, hər işin qaydasında getdiyi vaxtda insanın Allaha ehtiyac içində üst tutmasıdır. Hər bir halda, xüsusilə də rifah halında, bəzi insanlar yalnız çətinlik zamanı Allahın dərgahına üst tutur. Və mələklər deyir ki, bu insanın səsi bizə tanış deyil. Bu, asayiş içində olanda, rahatlıq vaxtı Allahı unutmuşdur. Ancaq dərd, bəla gəldiyi zaman yalvarışla Allaha üst tutur. Allah bu halı bəyənmir, amma heç olmasa deyir, bəla zamanı ayılsanız yaxşıdır. Amma Allah övliyaları belə deyil. Onlar qüdrətin nəhayətində olanda, hər işlər qaydasında gedəndə, hər bir halda anlayırlar ki, ehtiyacları yalnız Allahadır. Biz bəla zamanı əldə etmədiyimiz halı onlar asayiş halında əldə edir. Bizi bəlalar da oyada bilmir, çətinliklər də bu hala gətirə bilmir ki, biz Allah qarşısında qəlbi sınıq halda, təvazökar halda dayanaq və Allahın dərgahına əlimizi qaldıraq. Allah